Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən sağlamlıq imkanları məhdud uşaqlar üçün rehabilitasiya avtobusu fəaliyyətə başlayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən sağlamlıq imkanları məhdud uşaqlar üçün rehabilitasiya avtobusu xidməti fəaliyyətə başlayıb. Müxtəlif ərazilərdə yaşayan və nəqliyyat problemi olan uşaqlar üçün nəzərdə tutulan xidmət ilkin mərhələdə tələbata uyğun olaraq həftədə 2 dəfə təşkil edilir. Uşaqlar müəyyən olunmuş trayektoriya boyunca hərəkət edir və onlar öncədən təyin olunan istiqamətlərdən götürülərək bu trayektoriyaya uyğun olaraq hərəkət davam etdirilir. Rehabilitasiya avtobusu ilə hərəkət ilk olaraq Sumqayıt şəhərindən başlayır. Layihə nümayəndələri tərəfindən avtobuslara yerləşdirilən uşaqlar növbəti məkana yola düşürlər. Burada isə onların cərgəsinə yeni uşaqlar qatılır. İkinci gözləmə məntəqəsi isə Masazır qəsəbəsindədir. Rehobas burada da təyin olunan məkandan uşaqları götürərək istiqamətini davam etdirir. Xidməti avtobusun növbəti dayandığı məntəqə isə 20 yanvar dairəsidir. Burada da işini yekunlaşdıran avtobus digər məntəqəyə doğru hərəkətə başlayır. Təyin olunan ən sonuncu görüş məntəqəsi isə Koroğlu metro stansiyasının yaxınlığında yerləşir. Rehabilitasiya avtobusu buradan da uşaqları götürərək ən sonuncu məkana 2 saylı uşaq rehabilitasiya mərkəzinə yön alır. Mərkəzə çatdırılan uşaqlar layihə nümayəndələrinin köməyi ilə avtobusdan düşürdülərək rehabilitasiya mərkəzinə aparılır. Rehabilitasiya avtobusu layihəsi sağlamlıq imkanları məhdud uşaqların rehabilitasiya xidmətlərinə davamlılığını və keyfiyyətini artırmaq məqsədi ilə hazırlanıb. Eyni zamanda ambulator və ictimai əsaslı rehabilitasiya xidmətlərinin effektivliyini təmin etməyə yönəldilib. Xidmətə aprel ayından etibarən start verilmişdir və bu günə qədər 60-dan çox sağlamlıq imkanı məhdud uşaq xidmətdən istifadə etmiş. Qeyd etmək istəyirəm ki, gələcəkdə konsepsiyanın daha da genişləndirilməsi və 18 yaşdan yuxarı olan 50 olan şəxslər üçün də eyni tipli xidmətlərin göstərilməsi nəzərdə tutulmuşdur. Mərkəzdə uşaqlar qəbul otaqlarında həkimlər və mütəxəssislər tərəfindən müayinə olunur. Bundan sonra onlara müalicələr təyin olunur. Bura masaj, müalicəvi bədən tərbiyəsi, hidroterapiya və masaj vannaları daxildir. Həmçinin mərkəzin hovuz, trenajor otaqları, müxtəlif dərnəklər və sosial psixologiya şöbəsində də uşaqlara xidmət göstərilir. Lazımi prosedurlar bitəndən sonra hər bir uşaq rehabilitasiya avtobusları ilə götürüldükləri məkanlara geri qaytarılır. Arzu, sən avtobusla gəlib gedəndə rahat olursan? Bəli. Nə edirlər burada sənə? Burada əlləmi şeyə salırlar. Yox, bu da. Bir də ihman, bir də masaj. Uşağın ayaqlarında, əllərində problem var. Mən özüm də, yəni, bu dəqiqə hal-hazırda mildə olan bir insana xəstəyəm. Bir var ki, mən bura gəlmək üçün neçə dənə nəqliyyat dəyişməliyəm. Amma sağ olsunlar ki, rahatçılıqla gətirirlər, bizi çatdırırlar bura. Buradan da tezdən bizi çatdırırlar mənzilə. Rahatdır, çox razıyıq, minnətdarıq. Qeyd edək ki, Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Heydər Əliyev Fondunun dəstəyi nəticəsində yaradılan 2 saylı uşaq rehabilitasiya mərkəzi ölkəmizdə sağlamlıq imkanları məhdud uşaqlar üçün tibbi sosial rehabilitasiya imkanlarının artırılmasına, bu sahədə müasir standartlara uyğun infrastrukturun formalaşdırılmasına mühüm töhfəsi olan mərkəzdir. Agentliyin tabeliyində isə hazırda 3 uşaq rehabilitasiya mərkəzi fəaliyyət göstərir. Bunlardan ikisi paytaxtda, digər ikisi isə Qəbələdə yerləşən uşaq rehabilitasiya mərkəzidir. İlin sonunda da isə yeni uşaq rehabilitasiya mərkəzinin Şəmkirdə fəaliyyət göstərməsi nəzərdə tutulur.